Hər vaxtınız xeyr olsun, dəyərli izləyicilərimiz. 12 addım proqramında xoş gördük sizləri. Bugünkü həmsöhbətimiz Restat Reabilitasiya Mərkəzinin proqram rəhbəri Nyaz bəyədir. Və bugünkü mövzumuz həm asıllıq və asıllıqdan danışırıq. Nyaz bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Studiyamızda salamlayırıq sizi və mövzumuz dediyimiz kimi həm asıllıq və asıllıqdır. Ümid edirəm, belə deyək, niyaz və asıllığı özündə. Necə hiss edir? Bax maraq ki onun gedişatda bu haqqda məlumat verəcək. Asıllığı özündə necə qəbul edirəm? Təşəkkür edirəm birinci növbədə çağırdığınız, son dəvət qonaq çağırdığınız üçün verilişə. Demək, Asıllığı özümdə necə təsəvvür eləyirəm? İndidən danışaq yoxsa əvvəldən danışaq? Nədir? Asıllığı ümumi lidə mənaslıq deyilən bir şeyi ə, belə deyək də sağlamlıq prosesinə gələndən sonra başa düşdüm ki, вообще mənə nə baş verir və mən niyə belə bir insana dağdıcı bir dinə çevrilirəm. Düşüncələrimin səhasında o birinci ilkin etaplarda bilmirdim. Ondan sonra mən analiz eləyəndə bir dən bildim ki, mən tam uşaqlığından hər bir şeyə уже Nəzərdim. Vaxtı 6 yaşından sonra mürəbbi şey analiz eləyərək ortalığa həmin o şeyləri gətirdiyi çıxdı ki, mən o vaxtdan formalaşmağa başlayırdı və ə, hansısa bir mahdə əsasında o formalaşan asıllıq dağıdıcı asıllığa çevrildi. Destruksiya. Aha, dağıdıcı asıllığa çevrildi. Bugünkü asıllıqla bəzi insanlara ə, çox çətindir onu qəbul etmək, amma bugünkü sadəcə o xəstəliyi qəbul edib asıllıqla yaşamaq Elə də çətin bir şey deyil və onun qarşısını almaq mümkün mümkündür. Demək ki, bacarıram. Aha. İnsan istəyəndə bacarır. Bəli, əlbəttə. İnsan istəyəndə bu sadəcə olaraq burada bəzi məsələlər var da. Hər bir insan əslı bir şəxs, istifadə aktiv vasıllı bir şəxs, hər bir insan onsuz da istifadasını dəyəndirmək istəyir. Hər bir insan sadəcə olaraq onun mitozikasını bilmirdi. Yəni nətər dəyəndirmək mümkündür, nətər dəyəndirmək olar və bir də dayandırmaq əsas deyil də, əsas dayandırandan sonra nə ilə məh lazım ki, geri dönməyəsən. O Hı. zaman belə bir sual verim sizə. Niyaz bəyin, eee, proqramla ilk tanışdı. 2018-ci ilin noyabrın 3-ü. Rusiya Rostov şəhəri. Azərbaycanda yoxdur reabilitasiya mərkəzləri. Və ümum, eee, özüm uje asıllığımı dərk eləmək, uje mən başa düşürdüm ki, mən aktivist fədda müddətində dayanmaq istirdim, daya bilmirdim. Getdim özüm kömək istədim ailəmə. Hə özüm kömək istədim dedim ki bəs ehtiyacım var da buna dedilər yaxşı. Dedilər yaxşı bir həftə keçdi heç xəbərim də yox oldu. Bizdə belə bir sual var hı -hı. deyirik ki e, hansı böhran baş verdi ki mən hı -hı. bunu özümdə dərk etdim və artıq son verməyə qərar, qərar verməyə gəldim. Yəni necə oldu? İndi belədir də fəsaddar özü yox, narkotikin özündən yox e, yaratdığı e, bir fəsaddlar var. Fəsaf fiziki fəsaddlar yox. Mənəvi fəsaddlar. Yaratdığı o boşluq, yaratdığı o tənhalıq, ha, yaratdığı o, nə bilim, ə, belə deyək də, uzaqlaşma, depressiya. Uzaqlaşma, hər bir şeydən dağıdıcı bir həyat, o yordu. Üzə elə bir moment idi ki, mən nə oynan, nə də onsuz yaşamaq istəmirdim. Həmin həyatı yaşamaq istəmirdim, amma məcbur idim mənim həyatda yaşamağa. Amma onda O epizodlarda gəldim evə dedim ki, mən, mənim ehtiyacım var köməyə, amma köməklərin. Bir həftə ərzində mənə üçün reabilitasiya mərkəzi tapdılar, Azərbaycan Rusiya da. İlkin olaraq belə də täşə inamırdım mən də. Çünki mən düşünə bilmirdim də, yadıma düşmürdü insanlar aslı bir şəxslər nə təbər olur? Əslı bir şəxslər aktiv istifadəyə başladıqdan sonra bir müddət keçəndən sonra molların yadından çıxır ki, insan evəllər nə təri idi. Mən özümün də yadıma düşmürdü ki, nə təri idi mənə əvvəllər. Hər dəfəsində deyirdilər ki, sən yaxşı, yaxşı bir oğlan idin, yaxşı uşaq idin, məktəb vaxtı, belə bir şeylər. Mən də dedim, başa düşürəm, hə, siz. Xoşdur mə ilə belə şeyləşdirmə, amma mənim yadımda də el mə nə təri bir insan idi. Belə deyətdə mənəvi tərəfdən mənə vurduğu fəsadlar, mənə vurduğu ziyanlar Baxın, e, biz orda maddi tərəflərini soruşmuruq. Ümumilikdə biz deyirik ki, Aha. proqram nədir? Mənəvi bir proqram. Baxmırıq ki, xəstəlik psixoloqudur. Bəli. İ, e, tam o zaman mənəvi tərəfdən. Necə biri idim mən? Necə olmuşdum? Belə dedim də İran xanım, Allahdan üstə narkotik var idi. Hə ondan o tərəfə bir söz yoxdu da. Elə bir şey yoxdur ki, kimsə on, ondan o tərəfə nəsə bir dənə söz desin. Al Birinci narkotik idi, sonra məhəllə idi, sonra dostlar idi, sonra sonra lüboy sferalar idi. Birinci narkotik idi. Ondan o tərəfəsi yox idi. Da hətta elə bir momentlər var idi ki, mən prosto tuaylərdim ki, mən narkotikam olsun. Başqa, şurası ya bugünlə, bu gün nə məsəl üçün də yaşadığım mühit, yaşadığım yer, orada elə bir moment olmasın ki, orada narkotik olmasın ki, mən bu gündən narkotik tapıb elə əl deyil, əldə edib istifadə eləyə bilim də. Bax, həmin o epizodlar. Mm -hmm. İ o ilkin etaplarda belə deyil. O srazu belə olmur da ki, e, belə deyim, nə səhər bir şeydən üstə narkotik o etap-etapda. Tamam. Etap-etapdan belə şəkildə, necə ki, biz deyirik, biz siz deyirik, belə xəlam dedik, psixoloji xəstəlik, psixoloji, psixoloji xəstəlikdir. Müalicə məənəvi müalicədir. E, xəstəlik həm, həm psixoloji, biologiyam, sosial, mənəvidir. Xəstəlik belə ona təsir edən bir xəstəlikdir. Yəni səçi mənəviyyat orada tam da dağılmış bir formada olur. Deməyəm tam dağılmış. Tam bir dam, ha, individual deyək. olaraq qalır, Bən amma belə də deyə də tam dağılmış insanın mənəviyyatı, tam dağılmış insanın psixiatriyasıdır. Biz dedik ki, bir evdə bir istifadəçi varsa, demək ki, o evdə bütün ailə üzvləri bir həm asıllığa çəkiləcək. Bir valideyn övladının asılı olduğunu necə dərk eləsin? Bugünküün ən belə de, də çətin bir ə, hallarla, belə belə deyim, ən Hı -hı. qəliz bir hallar bilisiz hər də görür, baş verir. İran xanım o müalicənin valideyn tərəfində. J biz deyirik, biz deyirik ki, bu xəstəlik ruhun və düşüncələrin bir xəstəliyidir. Aslı şəxsin bir aslı şəxs əgər bir evin içində, bir dən zaviye mə, aslı bir şəxs, aktivist vədədə olan bir şəxs varsa, dəv ev xəstə olur. Həm şuuruna, həm düşüncələri ilə, həm mənəviyyatı ilə. Orada da bizsiz nədir problem? Bugünkü gün, valideynlər deyir ki, mən minnətdarım ki, mən bilmək evladım. Birinci, birinci növbədə dəyişən mühit. Hıh. Ən birinci növbədə dəyişən mənim. Heç çünki yeni bir dostlar çıxır ortalığa. Bəli. Yeni bir dostlar, ə, ailə üzvlərinin, məsələn, padrostuq belə götürür. Və onların yeni yətimlər, onların ailə üzvlərinin tanımadığı yeni bir dostlar çıxır ortalığa. Ki dostumla nam, amma əvvəllər ailə üzvü hamısı tanıyıırdı bu uşaqları, bu dostlarını, indi yeniləri çıxır. Ondan əlavə yalanlar. Mhm. Yalanlar da tez-tez nələrəsə görə evdən maddi maddi kömək istəməyə çalışırlar onu. Nələrsə maddi kömək, valideyn məsəl üçün də. nəzərdə tutsun da, əgər uşağın bu, bu təhlükəli momentdir. Hər bir 99% hallarda bu təhlükəli bir momentdir Hı. ki, yeni bir şeylər gəlir çıxır ortalığa. Məsəl üçün amma uje başlarsa istifadə müddətinə, başlarsa bir dəfə istifadə. Orda srazu da vuracaqlar başlayır. Bir dəfə istifadə arxasıca milyonlarla yalan gətirir. Srazu Onlardan əlavə bu ilkin etaplarda ola bilər ki, fiziki halı tam da ə, məhv olmasın, amma yuxu sistemi dağılır, aqressiv olmağa başlayır. Bir də görürsük ki, konkret olaraq həddindən artıq ya yatmır ya həddindən artıq bu maddələrdən fərqli olan bir şeylərdir, ya yatmır ya həddindən artıq çox yatır, ə, məsuliyyət itir, emosiyaları itir hə belədir. Özünü yəni belə jivontni heyvan instinktlər var da, 5 dənə instinkt var. Narkotikin 5 dənə instinkti var ki, hansı ki onlardan birinə çevrilir insan. O zaman valideynlərə çağırış edək bu gün. Sırf olaraq da yəni bir asilinin valideyni necə davranmalıdır? Baxın, <coughs> bunu siz də bilirsiniz, biz də bilirik. <coughs> yəni bu gün biz hər birimiz bu proqramda olan insanlar kimi Təbii ki də bir həm asıllığın, bir balideynin biz zaten doğuşdan asılı doğulmuruq. Bir mentalitet olaraq, bir insan olaraq biz asılıyıq. Övlad dünyaya gətirən hər bir canlı artıq bir hardası bir asıllığı, bir həm asıllığı yaranır. Necə davransınlar? Yəni ilk də başlarda bildilər, tutaq ki, uşaqda asıllıq var. Sonrakı etaplarda necə etmə? Çünki onların da çox zaman bizim işimizə müdaxilələri olur, yəni Belədir, de, Deyranxan var təbiəti asıllığı, var уже bu bezisiz nə totalni kontrol. Totalni kontrol o, belədir, ro Allahın rolunu oynamaqdır, evlad. Spasati, biz ə, hər dəfəsində proqramda deyirik, kapmanın üç bucağı. Spasati, hə, quruluq valideyn hər dəfəsində beş də ə, metodika var ki, hansı ki, o metodika ilə uşağı xilas etmə lazım deyil. Birinci növbədə o Sosial sferası ilə aidən də bağlı. Hər dəfəsində biz valideynlər nənəmə çalışır. Valideynlər çalışır öz ə, aslı olan şəxsini, aktivist fəalda olan şəxsi sosial sferasının, deməli sosial sferasının bərpa etməklə ə, uşağı sağalmağa çalışır, da, sağaltmağa çalışır. Deməli nə, nə baş verir? Siz də, mən də şahidiyəm ki, elə bir valideyn var ki, mənim şəxsi təcrübəmdə də elə bir şey var. Mən şəxsi təcrübəm nəzərində yaxın bir insanım var idi, hansı ki, narkotik istifadə edirdi. Validi evləndirir. Tipa narkotikin qarşısını almaq mümkün deyil. Onun arxasında, ha, asallığın qarşısını almaq, narkomaniyanın qarşısını almaq. Belə bir şeylər, məsələn, əsgəriyə yollamaqla, məsələn, ə, mühit, ətraf mühit, ə, ölkə, şəhər bunları dəyişməklə, bunlar heç vaxt nə, heç vaxt nəticə verə bilməz. Çünki birinci növbədə valideyn başa düşməlidir ki, problem evladındadır. O gedir, düşür, məsəl üçün belədir. Da gedir, düşür xarici bir dən ölkəyə. Am göndərir harasa. Əm, gedir düşür ora, o özü kimləri axtarır. İnandırımsa ki, o 5 gündən sonram özü kimlərin tapar. Orda ehtiyac yoxdur da o yəm, özü kimləri srazu tapır da. Çünki o sizin belə bir deyim var, rıbaq, rıbaq məsələsində balıqçı srazu özünü görür görürsün, də, hə, özünkini görür. Həmin, həmsəndə bu belə bir məsələlər, onlar srazu bir-birlərini tapırlar. Ona görə də validin birinci növbədə əm, Biz orada deyirik, deyirik də, də zaten kardinal dəyişirik etməmək hı, bir bir tövsiyədə var. Hı, bir də patkupa etməmək. Validin bir günahlarını yumaq üçün hı, evladı biz siz ə, məsələn hə, hə, hə hə? sən sən deyir 5 gün ayıq qal, mən sənə deyir kent house alacaq. Bu bir sinetar. Nə Bu nəyə yaşa bir sinetar o nəyəsə, nə nəyəsə arxı o biz toçka A-dan toçka B-yə kimi gedəcək də onun sağalması. O istədiyini əldə eləndən sonra mə onun sağalması mümkün, onun istifadəsinə dayandırmağı mümkün deyil çünki onun motivasiyası heç bir şeyə çəklə yoxdur. Motivasiyadan əlavə bunun heç məqsədi yoxdur, yoxdur. Siz onun üçün süni bir məqsədlər yaradırsınız və o süni məqsədlərə siz imkan vermir, valideyn imkan vermir ki, evlad böyüsün. Hı -hı formalaşsın, böyüsün, ə, bir şəxsiyyət kimi də belə deyək, ə, yetkin olan bir şəxs kimi ortalığa çıxsın. Validən imkan, validən ya patkupaç etdirir, ya nəsə hədiyyələr eləyir, ya evləndirir. Evləndirir də ki, şurada o evləndi, ola bilər 5-6 ay, 1 il istifadəni dayandırsın. Evladı dünyaya gələndən sonra elə başdır ki, narkotik istifadə etmə, heç vaxt elə istifadə eləməmişdir. Artıq bütün məqsədlərə sanki əri Hı -hı. çatmış kimi olur. Biraz çünki da. özü heç bir şeyə nail olmur. Nail olmur. Çünki Hanım, burada ilə, han burada ilə bir şeydir ki, valideyin niyə nə də ə, öz ego-su əsasında, yəni də burada bu problem var da, indi ola bilər, hansısa bir valideyn mənə səhv başa düşsün, amma mən real olan bir şeyləri deyirəm. Valideyin ego-su əsasında olan bir şeydir. Mən istəyirəm ki, mənim oğlum belə olsun. Sizin oğluğunuz elə olmağa hələ hazır deyil də, məsəl üçün. Hansısa bir valideyn hansı müşterək aslı həm aslı olan xanımın evladı hələm elə olmağa hazır deyil amma valideyn maksimum güc səy gücü şey elir ki ora bəlkə də demək Bəli, yönləndirir. Yönləndirir ki, ora. Onun ora verir, yemədir. Bəli. E, bu da birisiz nədən qaynaqlanır? Əslində yəni Zəbəb bunun kökü çox dərində bir gedir çıxıb. Bir dərin bir psixanaliz mövzusudur. Əslində biz baxsaq valideynin özünün travmalarından qaynaqlanır. Hı. Özü olmaq istayıb ola bilmədiklərini övladında sanki belə deyək, hər hansı bir biraz da proyeksiyalırmı deyim? Biraz da özünün yaşamaq istayıb yaşaya bilmədiklərini övladı üzərində qurmaq istəyir, amma gəlin belə deyək, mən həkim olmaq istəyirdim. Məndə alınmadı. Amma mənim övladım da həkim olacaq və yaxud da onun belə bir arzusu olacaq deyə bir şey yoxdur, yəni. Biraz sərbəstlik vermək lazımdır. Bəzən səhv etməkdən qorxurlar. Mükəmməlliyyətçi, da. biz perfeksionist ailələr deyirik. E, səhv etməkdən qorxur çox vaxt valideyn e, uşağı səhv etməsinə icazə vermir, imkan vermir. Mən narkotikdən danışmıram səhv etməsinə. Narkotika gəlib çıxana qədər, yəni. e, yığılması, qalxması, hər bir şeydə ona o seçimləri versə bəlkədə uşaqda hansısa bir yetişmə baş verər. Hı. Sanki özü qərar verdikcə ə... uşağım istədiklərini əlindən alırlar. Bax, belə bizim ə, belə deyək, təmandis deyə, psixoloqsuz bizdə belə bir ə, termin var. Elə bir məsələn bir dan şəxs, bir dan uşaq gəlir evə məktəbdən sonra. Deyir Alman yeməy istəyirəm. Valideyni deyir ki, gözlə bir azdan yeməyin vaxtıdır. Bir dəfəki uşağın öz istədikləri yadından çıxır. Yalnız bu çaşın belədir. Da patient məxan bizdə patient var idi ki, bizim reabilitasiya mərkəzində indi normalda şey bir ildən artıqdır reabilitasiyası bitirib, hər şey qaydasında da amma o, o biz onun indi onun icazəsi ilə deyirəm amma bu məsələdir çünki bəl. o özü Təbii, də demişdi o məsələ. Və Allaha şükür verilmədi. Uşaq deyirdi ki, mən də universitetə gedəndə mənim valideynim Mən məndir adi bir şalvarla, rubashka ilə getməyəm. Mənim mən, valideynim məni məcbur edirdi, mən kostyum. Kostyumun getmək istəmirdim. Amma belə bunlar, bunlar hamısı gətirir, çıxardır ki, uşaq evdən qaçmağa başlayır. Evdə o zabotun, qayğının, istiliyi görməyəndə, hə, hamının evdə öz həyatı yoxdur, öz komfortu yoxdur. Bu komfortu başqaları axtarmağa, nəmdostların arasında, küçələrdə ən axırda da bir dəfə narkotik istifadə edəndən sonra o o komfort narkotik nə de çünü bir həyat tərzində qaldırmaq belə deyilir. Hə hamsan da bəli. Çünü hə. bir dənə həz verir və o elə bilər ki, şo da bu zona konfortası. Yaxşı, burada çox yaxşı maraqlı bir sual yarandı məndə, amma biraz da şəxsi məsələyədir. Problem dayanır. deyil verin. E, e, tamam da Niyaz bəyin özünün bundan bağlı bir problemi var idi mə? Var idi. Əslində çünki mən istəyirdim amma imkan -hə, vermədilər. -hə. Çünki mən mən professional futbol futbolist olmaq istəyirdim, imkan vermədilər. Hə. Yəni imkan vermədilər. Bugünkü gün başa çıxıram ki, imkan vermədilər sözü yoxdu da. Hə. İstəsəydim axı hara gedə bilərdim. -hə. Onu da bilirsiz başa düşdüm. Mən sağlamlıq prosesinə gəldikdən sonra, baxtdım latından sonra başa düşdüm ki, imkan vermədilər. Mən sadəcə olaraq günahlandırıram da kimisə. Səsən də aşağı gedərdim, amma mənim özümdə də belə yarımçıq qalmış bir belədir. Hətta arzularım var idi. Hansı ki, futbolçu olmaq istirdim. Elə bir növ epizod oldu ki, mən getməliyəm, Bakını tərk etməliyəm, getməliyəm başqa yerə. İcazə vermədilər. Bir e, oynandı və şəkildə şey yandı və həmin o periodlardan sonra mən ən çox sevdiyim bir şey və futbol idi. Futbol dayandı ə, və biləcərdə bölmüşəm. Orada da Hı -hı. Getdə də doğru hər şey var orada. Hə. Elə bir də moment oldu ki, mən və, və, ətrafımda var idi uşaqlar, marixuana istifadə edən uşaqlar. Elə bir də moment oldu ki, 16 yaşımda birinci dəfə marixuana istifadə etdim. Bir daha sevdiyim şey məndən uzaqlaşdı, o bir şey gəldi. Bostuğumun yerinə, oldu. belə deyək də, asılığımı bir şeydən götürüb digərinə qoydum. Mən elə bildim ki, vüsüdə bu bu marixuana ilə, bu ağrı ağrıları, bu futbolu hə tamamlanacaq bu boşluq da olacaq. Bir müddət, hə, bir müddət, hə. Sonra mə ağrıma tolerantlıq başladı da yaranmağa və əvvəllər mən moriplanə istifadə eləyəndə nə mənim psixotrop dərmanlar istifadə edən şəxslərə belə də yuxarıdan aşağı təkəbbürlü baxırdımsa, yuxarıdan aşağı baxırdımsa hər dəfəsində tolerantlıq yaranmağa başlayırdı və Hər bir yeni narkotika mən istifadə edəndə mən onu uşa normal olaraq. Burda nə var ki, heç bir problem yoxdur. Bunun özümə bərait qazandırırdım və o narkotikini biz ə, və istifadəsini rahatlaşdırırdım. Mən bir dəfə belə bir söz demə istəyirəm ki, niyə görə vəbsim? Onlar mən sizə sual verirəm. Bir. bir siz də psixoloq kimi on iki atlı proqramında olan. Niyə görə bu xəstəlik dünyada ən təhlükəli bir xəstəlikdir? Çünki dağıdıcı olaraqdan, dağıdıcı bir xəstəlikdir yəni. Eee, bir şey ki, insanı baxın, var iki cür asıllıq. Asılı Hı -hı. Ə, biz deyirik konstruktiv asıllıq var. Hı -hı. Yəni bu asıllıq ki, mənim nə statusuma, nə ailəmə, nə karyerama, heç bir şeyə əgər maneçilik törətmirsə. Baxın, nə qədər idmançılar var, nə qədər, qədər savadlı şəxslər var, nə qədər oxumaqdan doymayan, diplomdan doymayan insanlar var. Bu da bir asıllıqdır. Var da ki, mənim ətrafıma dağıdıcı bir E, ziyanlar vuran, mənim karyeramə, ailəmə, sosial həyatıma, statusuma xəlal gətirən bir asilliqdırsa, e, təbii ki, bu heç bir zaman yaxşı tərəfləri ola bilməz. Mən bir dənə başqa bir e, yöndə Deyilin. fikrim var bu barədə. Niyə görə bu dünyada ən təhlükəli xəstəlikdir? Çünki bu xəstəliyin inkarı var. Əlbəttə ki, özünün arxaman olduğu və heç bir zaman məsələn, hər bir Любой bir xəstə rəqolan, o heç o inkar edə bilməyəcək ki, mən rəqab. Amma grip olan o da heç inkar edə bilməyəcək ki, mən gripam. Любой alkogolik inkar edə bilər ki, mən alkogolikəm. Iqroman inkar edə bilər ki, mən iqromanam. Aktiv, любой bir aktivist fədaləs, onun bu, bu ə, məsəl üçün inkarı olduğundan, o ə, belə deyim də, ölümcül bizəyə bu xəstəliyə inkişaf edən, hiləgər inkişaf edən və bir çox hallarda ölümcül xəstəlikdir. İminə ona görə ki, bizim inki bu xəstəlik, həmdə valideynləri nəran. Bugünkü gün valideynlərin də həttindən artıq böyük bir. Valideynə deyəndə ki, alavi bir xəstəlikdir. Valideyn ə, biz patient qəbul edirik, valideynlə işləyirik. Valideynə deyəndə ki, ə, siz özünüz də də valideynə deyəndə ki, siz bugünkü bu ilə qəbul olmur. Deyir, bir, şo yaxşı Yaxşı, e, bilirsiz nədir? Уже biz onların gözündə tamamilə fərqli bir insana çevrildik ki, bu, bu, niyə mən belə dedim? Belə hə. biri mən dərlikəm, mən xəstəyəm. Amma əslində bu ailəvi bir xəstəlikdir. Ümumiyyətlə valideyn övladının xəstə olduğunu qəbul edə bilmir. Orda da beqosentrizm deyim, hə. ego deyim, belə bir şey var, yəni mənim övladım. Baxın, mənim. Hı, hı. Övladım hı, hı. mənim yox, hı. mənim övladım düşüncəsi bağlamam. Yox, yəni, mənim övladım heç bir zaman xəstə ola bilməz. Burdan da biraz qaynaqlanır, yəni ki. Deməng yeyəndə mə validin özü qəbul eləmir ki, hansı bir proses özündə baş verir. Atqopata ilə məənən, ya başqa bir şeylərindən yalnız bir dana. Baxın, iki, demək mənim direktorum var idi Rusiyada, Şupilov. O bir də sözlərdi, deyirdi, deyirdi stasionar müalicənin ən effektiv In, dünyada ən effektiv olan proqraması on çatdımdı. Ambulatoriya müalicəsinin dünyada ən effektiv proqraması olan o da on çatdımdı. Bu on çatdım Nitoka aslı bir şəxslərə işləyən bir proqramadır da. Həm müştərək aslı bir şəxslərə, həm adi bir insanlarda belə deyək də, личностный рост demə inkişaf, inkişaf şəxsi inkişaf eləyə bilərlər bununla. Çünki o həmin o proqramda birinci növbədə ə davranışlarımızın belədir. Yan 키 yerə belə. Altını atdım göstədir ki, mən əvvəllər kim idim. Bəli. Altını atdım göstədir ki, mən hara gedirəm və kim ola bilərəm. Bu tətbiq edə bilərlər. Bir də mən onu demə istəyirəm ki, məsəl üçün, вообще şey, reabilitasiyadan öncə, reabilitasiyanı müalicədən öncə, reabilitasiyada çəkməyim. Müalicədən öncə, müalicə vaxtı və müalicədən sonra olan valideyn zəfləri. Bəli, bunu buna toxunaq, hmm. daha çox. E, Məsələn, olaraqdan elə mən də daxil olmaqdan biz bu prosesdə iştirak etdiyimiz insanlar olaraq e, işimizə müdaxilə hətta nə qədər artıq çətindir düzgün olmuyan bir-bir. Hətta nə qədər artıq çətindir. Reabilitasiya məsəl üçün, gələn, patient gəlir kurs keçmə. Stansionar biz bilirik ki, baxşı, polni kurs biz bilirik ki, 1 ildir. Həm ambulatoriyam stansionar Onun üçün olan tərcümə və stajirovka da dəhəldir. Gəlir ə, ən birinci xırda bir xırda yox, ən böyük şəhrlərdən birinci başlayaq, sonra keçəcək xırdalara. Hı, Gəlir valideyn ə, 6 aylıq stansiyaları 2 ayda tamamlamağa çalışır. Və bir problemlər uşaq ali bitirəndən sonra 2 aylıq proses 28 günəndən sonra beyni tam olaraq dumandan ayılmağa başlayır. Bu elə belə deyək də bir 37 gün ancaq obsidensiya ah, dövründədir. Hətta 40 gün ərzində dayandığından, istifadəni dayandırığından 40 gününə kimi obsidensiya, kəskin obsidensiya dövründədir. Də bu obsidensiyadan təzə çıxan kimi valideyn 2 ayında, 3 ayında gəlir götürür özü də bir şeylərindən və ən ə, çox hallarda valideyn deyir ki, "Şudur yaxşıdır." fiziki alandır. Telefonla danışırlar. Da bəli. Valideyin çox hal, əksəriyyətlər də biologiya olaraq görür və bizdə belə bir qorxular var ki, valideyn elə bilər ki, bundan sonra hər reabilitasiya, hər müalicəyə ödənişi var da. Ödənişli bir müalicədir, çünki özəl bir sektordur burada. Həm valideynin qorxusu var ki, mən birdən buna əlavə pul ödəyərəm. İnanırıq ki, böyük bir qorxular var da o ilə bağlı. Gəl şurada mənə yəriməyən görürəm də bu mənim Yəni mən söhbət idi orada. Altda valideyn deyir ki, bu mənim övladım. Amma mən, mən görürəm düz ansı bir e, gedir götürürlər 3 gündən, 5 gündən, 1 həftə, 10 gün keçir. Uşaq valideyndən gedir ki, gecələr yatmır, yəni xoşum gəlmir bundan. Gəlmir evə. Deməyir, o səhv probleməndə reabilitasiya mərkəzinə qoymalını tam keçsin. Bir də səf eləyir və srazo günahkar axtarmağa başlayır. Ondan əlavə Çox üzr istəyirəm bir e, də komanda. Kontrolu deyək. Məsələn olaraq ən çox e, tutaq ki, müalicə prosesi tutaq ki, bizim yarmızdadır, amma sonrakı prosesdə çöldə olan kontrollara biraz toxunaq ki, valideynlərə bir mesaj ötürmüş olaq. Yəni e, məsələn hansı qıcıqlandırıcı kontroller var ki, konkret olaraq da o sanki e, ona bir tətikləyici bir məqam olur. Hı. Get istifadə et. Ən çox e, belə qıcıqlandıracaq kontrol Uşaq evə girən kimi gözlərinin içinə baxmaq. Bəli. Gözlərinin içinə baxmaq, o davranışlarına baxmaq. Siz ayaq yoluna yenə total evin içində total nə kontrolə və kamera 360 dərəcəran kamera var. Evin içində elə belə kamera da gudurdur. Bax ən böyük çünki mənim şəxsi bir təcrübəm də mənim il yarım idi, nəxam ax yaşırdım uşa. Bir dəfə qonaq çağırdılar məni evə. Hı. Getdim, gedəndə birinci o baxışlar yadıma saldı. İstifadə müddətində olan baxışları. Yadaş verdi. Aha, yadaş verdi. Prosta da orada biraz mənim bir balaca təcrübəm var idi. İllarım hələ o qədər də ayıqlıq deyildi la. Təcrübəm var idi deyən, hə. Nəysə biraz sakit reaksiya verə bildim, sakit qəbul eləyə bildim ki, bu onların baxışları mənim davranışlarım əsasında yaranmış bir baxışlardı. Onların qorxuları mənim əməllərim üzərində yaranıb. Amma o, o 6 ay, 7 ay, 8 ayda olan uşaqlar, onlar provokatsiyadır bunlar hamısı. Aparır, yerindən salır istifadə edir. Və ə, ə, ən böyük problemlərdən biri də valideyn gər-qoyur uşağı müalicə mərkəzinə, müalicə mərkəzindəki mərkəzin daxilində mütəxəssislərə və yaxud da psixoloqa başlayır öyrətməyə ki, mənim oğlumdan necə rəftar eləmək və hansı bir yön. Mən deyirəm, sənin bir dənə söz deyim, sən bu bilə iləsən daha yaxşı olar. Bəli. Yəni buna çox təəssüf olsun. Çox təəssüf olsun. Rastlaşırıq həqiqətən. İşimizə rəsmi bir müdaxilədir, yəni bu. Doğrudan da bu lazımsız bir daxilədir. Misal olaraqdan tez-tez zəng vurub yoxlamaq. Mən başa düşürəm, yəni bunu yaradan da uşaqlar özü olur, amma biz axı deyirik ki, yəni sənin onun yadına salırsan, təzə ona yaddaş vermiş olursan. Köhnə elədiyi bir şeyləri, köhnə elədiyi bir şeylər. Dil yadında sən belə bişirlərik. Ya, nə məsəlimmən. Keçmişi yadından alma. Trigeriteləmə, da bulla, qıcıqlandırır ha. və trigerlər yaranır. Bir məqama toxunduz əslində. Biz e, triger dedik, yəni qıcıqlar. E, Sağalmada olan bir insana evə gələrkən o e, belə deyəkdə necə təsir eləyir? Vardın, ətrafı, dostları. Sağalmada olan insana belə deyəkdə biz ə proqramda, ə, proqramı stansiyarı bitirən bitirməm az qalmış, az müddət qalmış. Hı -hı. Ə, qranitsa bez eh bezopasnost. Şəxsi ə, sərhədləri. Sərhədləri də təhlükəsizlik sərhədləri, sərhədləri hı -hı. var. Halbuki məsələn sizə yer deyirsiz, orada mə, insanların ə, dostları, tanışları, aktivist fəalda olan insanın dostu olur aktivistlə doğulan insan dostu onunsa o tələbçilidir, da? Ondan istifadə edir bir insan. Ailələrin içində çöhnə məmləri yatdırına bu böyük problemlər var da. Məsələn, bugünkü gün mən başa düşürəm, ailə ailə də travma alır. Belə də böyük bir travma, ailənin qorxuları var ki, servantin üstündə nə isə pulu qoysun çıxsın, keçsin və yaxud daha həssisə bir bir şeyləri. Amma ailə başa düşməlidir ki, o ailə buyun, bu ilə bu ə əslı olan bir şəxslə, sağlamlıq prosesində olan əslı bir şəxslə Hı -hı. ailə yaşayacaq və uşaq gedir evə. Siz bəxləm çox gözəl vurğuladınız ki, uşaq gedir evə, uşaq görür ki, məndən başqa heç nə dəyişməyib. Bəli. Mən və davranışlarım dəyişir. Hı. Amma evin içərsə eynidə formada qalmaqdadır. Eyni formada qalmaqdadır və ona görə birinci növbədə biz mənim buradan buradan da da valideynlərə səslərim ki, birinci növbədə valideynlər özləri ə Vladoy reabilitasiya mərkəzinə yerləşdirildikdən sonra olan 6 ay minimum vaxt olur ki, özləri ilə məşğul olsunlar, özləri ilə işləsinlər. Çünki bizim işimiz müvəqqətidir. Nə ya nə barədə müvəqqət. Biz 1 il işləyirik bu uşaqlarla. Siz, biz, hamımız 1 il işləyirik və biz bunlardan, biz bunlardan ömrümüzün axırına kimi bir yerdə olmayacağıq. Məsələn, bir bəyin yoldaşı onunla yaşayacaqsa, bəyin yoldaşı proqramdan anlaşılmalı olmalı ki, ki bir-birlərini tamamlaya bilsinlər, yaşaya bilsinlər. Hə, valideynlər, valideynlər, hətta bu minimum proqrama anlaşılmalı olmalı ki, çünki o çox böyük nəticə verir. Bugünkü gün siz də şahitsiz, mən də bilirəm ki, sağlamlıq prosesində olan valideynlərin evladları birinci dəfədən bu nəticə verirlər, birinci dəfədən. Amma elə bir əfsuslar olsun ki, elə bir valideynlər var ki, qəbul eləmirlər. Uşağı deyirlər, "Vəşə şey o verdim sənə, sən sağlamlıq qaytar mənə." Mənzumbi ilə necə davranacağam? Uşaq ə, çıxır reabilitasiya mərkəzindən, bitirir hər bir şeyi. 1 ay, 2 ay, 5 ay gedir ambulatorkada. Rumpalar hər bir şeyi, pakajlı tövsiyələr eləyir. Bir müddətdən sonra valideynin onun total nəzarəti, o valideynin tiranlığı, valideynin allahlığı onu təzədən bu boşluğa bu evdən qaçırdır da bunu. O sanda evdən qaçan kimi bilir ara yetmə. Sonda bilir ki, qeyb istifadə eləmək lazımdır. Bilir harda nə satırlar, harda nə edirlər və o boşluğu doldurmaq üçün geri bir dəfə istifadə və bir dəfə də yetərincə deyil də, da o davamı etdindən artıq çox olur. E, o hmm. zaman bir sual belə özəl olaraq sizə ünvanlamaq hmm. istəyirəm. Addım yazırıq. Qönüşdür. Neçəncə addım? Mən indi 4. Aha. Mən bir dəfə demək sistemə var idi bizdə. Ə, Mən bilmirəm, tanışsınızsa, rusiyanın ən yüzdü mütəxəssislərinin kandidat nəvok çox güman ki, Alek Boldrevun yanında keçmişəm. Mən o məktəbi keçmişəm. Biz orada bir crook on contactın proqramını yazmışdıq. Kanotki şagiri 12 addımı bir crook yazmışdı və bugünküün 4-cü addım bəli. Dərvimə qorxusuz inventarlaşdırmadayıq. Də -də. Hə. E, tam olaraq addımlarda açıla bilirəm sərbəst şəkildə özümü olduğum kimi qəbul edib ortalığa qoymaq, yəni qəbulanmaq. Keçmişdəki mənlə indiki məni görüb dərk etmək. Belə dem də de, birinci dəfə o o min ə, karotki qısa avtomobilləri yazanda, orada mən bir dənə obrazda, obrazım var idi. Yaxşı görsənməyib. Biz ona maska deyə bilərik. Aha. Rollar bəli, var, maskalar bəli, var. Bəli. Biz onu maska adlandıraq, aha. Kovboy rolun maskası belədir hə də. Hı -hı. Elə bir roldaydım və birinci dəfəsində belə alınmışdı ki, mən tam olaraq dürüst. İkinci dəfəsində də bəzi momentlər var ki, bu 4-cü addıma gəlib çatmışıq, çatmışam indi. Ona görə deyirəm ki, orada 1-ci, 2-ci, 3-cü addımda bəzi momentlər var idi ki, indi 4-cü addımda mən Hı -hı. tam olaraq etiraf edə bilərəm. Palnı mən özümü palnatsend qəbul eləməsəm, mən bilirəm ki, mən bu Ə, tam olaraq özümü olduğum kimi qəbul etməsam mən deyirəm ki bu fəsadları gəlib çıxacaq yerdən istifadə et. Mən ə, bizim filosofiyada belə bir söz var ki, biz ə, özümüzü gözümüzdə vilikan və ya hətta karlik eləməməliyik. Biz necə varıq elə özümü olduğum kimi səb qəbul etmək. Zaten sağalmağım üçün də bu mənə çox ə, təsir edəcək. Çünki bir insan özünü ə, baxın, insan öz, özünü nə zaman təsdiq edir, özgüvənli olur. Ə, özün olduğu kimi qəbul edib təsdiq edəndə və qəbullanırsan, fərqində olursan. Mən kiməm? Hardan gəlmişəm? Məqsədim nədir? O fərqindəliyi dərk etdikdən sonra zaten baş verir. Hər bir şeydə insan öz özünü sevib qəbullandığında artıq təsdiq edir. Fərqində oldum, yəni belə deyək, aydınlandım. Aydınlandım. Ha, tamamilə aydınlandım. Çünki Əvvəllər narat elənd belədir. Uh Həqiqətən -huh. mən əvəkil niyazla indiki niyazı uh -huh. heç müqayisə eləyə bilmərəm. Çünki biri uh -huh. razruşitelidir, uh -huh. biri səzidatidir. Yəni biri dağıdıcı, digəri isə uh -huh. daha qurucudur. Bəli. Biri obsiznadır. Orda hərk uh -huh. yerlə gövdələrdir. Mən heç vaxt düşünə bilmədiyim belədir. Və bir etibar aldım cəmiyyətdən. Heç vaxt düşünə bilmədiyim. Heç nə demirəm mən başqa heç bir şeylə. Demirəm mən mən bu etibar var acəmiyyətin nə elədir. Nəmir yüzlərlə ilə valideyn. Bu proqramın səhəsində qaldı. Həmsə əməllərim. Proqramda 12-ci addım da 12 deyir ki, biz mənəvi dirçəliş hiss edərək bu xəbəri digər asıllara çatdırmağa çalışdıq. Yalnız özümüz nümunə olaraq özümüz bu əməlləri öz həyatımızda tətbiq edəyik və onu, onu tətbiq edərək getdiydə zamanı bir, birdən alınmadı heç nə. Zamanla-zamanla birdə oldu ki, mən kütlə var da, məsələn, inanan etibar edirəm birdən kütlə var. Bəli. Amma istifadə müddətində elə bir şey yox idi da, o dağınıcı bir insan idi ki, hansı ki, mənim mənəvi dəyərlərim var da, ailə. Daha mənəvi dəyərləri olan aləmə etibar edirəm. O kütlə dediniz, stratseplər var idi. Hı -hı. Keçmiş narkoman olmur. Hmm. Olur, olur. Eee biz bu sözü mən çox eşidirəm. Keçmiş hmm. narkoman olmur. Eee belə deyək, sağalırlar. Hmm. Heç bir zaman sağalmayacaqlar. Hmm. Bir qırılmalar baş verəcək filan. Cəmiyyətdə olan bir e, belə deyək, totemlər, tabular belə bu formada belə bir şey deyək. O stratifləri qırdıq biz. Hmm. Qırdıq. Mən, mən məncə edin. elə düşünürəm ki, İranqamiz onu qırdı. Məncə çünki bizim bugünküün göstərdiyimiz təcrübədə də ha bizim dördün biz ə, ə, 30 il müstəqillik Azərbaycan müstəqilliyi əldə edəyəndən bu yana kimi Azərbaycan narkologiyasını eləyə bilmədiyi şeyi bu günün riabilitasiya mərkəzdə və psixologiyada. Bu günküün bizim göstərdiyimiz belədir ki indi picələr Ə, yəni bayaq da dedim ki, vurğuladığım kimi yeganə dünyada yeganə belə deyildi, ən effektiv proqram addı ki, hansı ki, asılığın qarşısını almaqda köməyə verilir. Biz deyirik ki, bu xəstəlik ə, inkişaf eləyir, xronikidir və bir çox hallarda ölümcülüdür, amma onun qarşısını almaq mümkündür və normal bir belədətdə faydalı bir şəxsə cəmiyyət üçün, xalq üçün, millət üçün, Aha. özün üçün faydalı bir şəxsə çevrilmək mümkündür. Bugünkü Mümkün o siriyatiplər var, hərçün o siriyatiplər hansı künər koman. Sağala bilməz. Pensiya necədir? O ot pusqa var, pensiya yoxdur ya da belə bir şeylər. O bizsiz nəyə götürülüb? O ondan götürülüb. O şəxs dediyi şəxslər var, o sözləri deyən şəxslər. Onların təcrübəsində Heç vaxt Vuzdarovlu heç vaxt ayıq qalan, sağalan bir şəxs olmayıb deyən. Bunlar elə bilirlər ki, bu fiziki bir şeydir və bunlar xəstəliyin kökünü bilmirlər. Divanlı Hı -hı. analitik deyirdilər onlara. Elə ə, bir yanaşma ilə insanın ümidləri, reabilitasiyası və, şi, və şi, proqramı ümid yeridir. İnsan ümidlərinə qırılır. Hı -hı. O zaman bir çağırış edərmi? ə belə deyək onu əslində bu gün də bir hardasa bir 12-ci addım tətbiq edirsiz, fikir verirsiniz? Tətbiq mən tətbiq belə ediniz. mən belə bir söz deyə bilərəm ki, vaşı proqramma biz bu proqramdan əgər danışırıqsa, bu proqramın bir günün proqrammasıdır. Bu proqram 10 ilin, 5 ilin. Biz bu gün ərzində 1-ci addımdan ta ki 12-ci addıma kimi kim ki bilir, ha, bu proqramı, o tam olaraq tərk edir ki, 1-ci addımdan 12-ci addıma kimi biz gün ərzində Hı, bu proqramı bugün... Bəli, biz bu proqramı tətbiq edirik və çağırış ıı, belə deyə bilər. Belə səsləndirəmlərəm ki, insanlara beləsə ən əsas da ki, ıı, narkotik istifadəyən özləri yoxdur. Bu çıxış yolları şəkilə axtarır. Çıxış yolu ailə üzvləri axtarır, valideyn axtarır, yaxınlar axtarır, qohumlar axtarır. Onlara çağırışım burdan odur ki, ıı, düzgün bir addım atın, düzgün bir. Çünki siz nə qədər ki, onu xilas etməyə çalışacaqsınız, siz ona daha da çox və bəhanələr istifadə üçün komfort yaradacaqsınız. Siz onun komfortundan mən birəs belə deyətəm o barədə birəs sərt mövqelərin tutmağını istəyərdim valideynlərin. Çünki valideyn sərt mövqeydə olanda evlad u biylmir axı nə ilə yaşamaq lazımdır. O valideynin dediyi ilə başlayır. Valideynin dediklərinə başlaya bilərləm elə eləməyə. Valideynə görə onun qarşısına belə deyətəm 2 dənə seçim qoyursa ya ə gədirsən müalicə almağa və yaxud da ki bizim sənatlı evladımız yoxdur. Validin çətin seçimi önludun qabağına qoysa, evlad o seçimi eləyəcək ki, gedirəm müalicə almağa. Yoxsa validin başqa cür seçimlər qoyanda, evlad müalicə almaq istəmir. Və yenə yəni də deyirəm, bu qorxulu bir şey deyil. Bəsib, sadə sözlərlə zəh olmuş bir proqram addı ki, hansı ki fərqi yoxdur, xanım, bəy yaşdı, cavan, alkogolik, narkoman, igrama hama aktiv istifadəsini dayandıra bilər, amma normal bir həyata geri döyüş eləyə bilər, hamı faydalı yaşaya bilər. Birinci növbədə özünə və ikinci növbədə yaxınlarına, əzizlərinə, xalqına, millətinə ona görə qorxmaq lazım deyil, sadəcə olaraq cəsarət toplamaq lazımdır, Hı. addım atmaq lazımdır. Əgər bizim kimi insanlarda alınıbsa, bugünkü aktiv istifadədə əziyyət çəkən şəxslərdə də alınar və sadəcə olaraq inanıb etibar edib gəlməli lazımdı, başa düşməli lazımdı ki, nə baş verir və bu proqramı tətbiq edərək xoşbaxt olmaq olar. Mən sizə dərin təşəkkürümü bildirirəm. Mən də sizə. Eee, çox sağ olun ki, dəvətliyi <coughs> qəbul etdiniz. Rəxan, mənim mi... sizinlə tanışlıqım çox xoşdur. Mənim isə böyük bir təşəkkürlüyüm mən var ki, təşəkkür. məni dəvət elədiniz. Burda da keçirdiyimiz veriliş də, ordan da həm intellektual, həm maarifləndirici veriliş idi. Ona görə də minnətdarlığım var sizə. Yəni əslində biz məqsədimiz insanlara bir çağırış etməkdir. Hı -hı. Bu xəstəliyi olduğu kimi sevib qəbul etmək e, və bundan qorxmamaq və ətrafımızda olan insanlardan qaçmamaq. Onları olduqları kimi qəbul etmək və onlara yardım əlini uzatmaq. Və həqiqətən də bu proqram 89 illik bir tarixə malik olan bir proqramdır ki, hansı ki, belə bir deyim var, deyirlər ki, qanla yazılmış Hı -hı. bir proqramdır ə milyonlarla insanların üzərində keçirilmiş bir təcrübədən çıxmış bir proqramdır. Və bunun da bariz nümunələrini mən sizlər olaraq hər zaman görürəm, vurğulayıram. Onun üçün də sizə özlərini təşəkkürümü bildirirəm. Təşəkkür Çox edin. sağ olun ki, qəbul etdiniz. Çox sağ olun ki, dəyərli təcrübənizlə bölüşdüz. Dərin təşəkkürümü bildirirəm ki, həm asıllara çağırış etdiniz və bizə də, biz də sizə bu işdə Müştərək olaraq bir-birimizə dəstək olduğumuzdan dolayı həqiqətən də çox sevinirəm. Çünki bu bir komanda işidir. Yəni bu tək insanın, tək mənim işimdə deyil. Bu komanda işidir. Biz bir komanda ruhunda çalışırıq. Hər zaman insanlara dəstək oluruq. Çox sağ olun, çox təşəkkür edirəm və dəyərliz izləyicilərimiz, çox sağ olun ki, zamanınızı ayırıb bizi izləyirsiniz və bu verilişin ərsəyə gəlməsində Empat TV, Sosial Psixoloji Media-ya özlərinin təşəkkürümüzü bildiririk. Sağ ol.